Selam aziz şagirdler. Bugün biz sizinle birlikte 2. sınıf İngiliz Dili kitabından sayfa 14, yani bu gördüğünüz sayfa 14. sayfada, diğer geçeceğimiz sayfa ise 15. Bugün biz sizinle birlikte İngiliz Dili'nin 14. ve 15. sayfaları geçecek 2. sınıftan. Burada 14. sayfada bizde diyor ki the happy kite, yani hoşbaxt cəlpərin tərcüməsi budur. Şərtində deyir ki, lesson 3, üçüncü ders, listen and repeat, dinlə və təkrarla. Mətnimiz üçün bizə dinləmə lazım, yəni mən sizə dinləməni, belə deyil, mətni dinləyəcəm, sonra da onu oxuyub tərcümə edəcək birlikdə. Ona görə də gəlin biz həmin mətni dinləyək. The happy kite. I'm Twig. This is my sister Daisy. Look, Daisy, a kite. This is my brother, Root. Hey, Root, look, a kite. Hello, Mom and Dad. Hello, Grandma and Grandpa. This is my kite. Goodbye. Belə əziz şagirdlər, gördüyünüz kimi dinləməmizi dinlədik. İndi isə gəlin tərcümə edim mən sizin üçün bunu. Tərcümə etdikdən sonra da yenidən dinləyəcəyik. Yəni daha yaxşı bilməyimiz üçün. Baxaq. I am Twig. Mən Twig'am. This is my sister Daisy. Bu mənim bacım Daisy'dir. Look Daisy, a kite. Bax Daisy, bir çərpələng. This is my brother Root. Bu mənim qardaşım Root'dur. Hey Root, look a kite. Hey Root, bax bir çərpələng. Hello mom and dad. Salam ana və ata. Hello grandma and grandpa. Salam nənə və baba. This is my kite. Mənim çərpələngimdir. Goodbye. Sağ olun. İndi isə gəlin keçək 15. səhifəyə. Daha doğrusu burada mən sizə demişdim, dinləməmizi bir daha təkrarlayaq. Dinləyək və sonra da nəyə keçək? Artıq digər səhifəyə. The happy kite. I'm Twig. This is my sister Daisy. Look, Daisy, a kite. This is my brother Root. Hey, Root, look, a kite. Hello, Mom and Dad. Hello, Grandma and Grandpa. This is my kite. Goodbye. Bəli, yenidən dinlədik. Artıq mən bunu tərcümə elədim. Videonu geri verək tərcüməmə baxa bilərsiniz. İndi isə gəlin keçək 15-ci səhifəyə. Orada bizim tapşırıqlarımız var. Onları baxaq görək. Həmin tapşırıqları da yazaq. Bəli, gördüyünüz kimi burada bizdə hərfimiz var, L, yəni L hərfidir. Burada ona uyğun söz var, look, bax deməkdir, baxmaq deməkdir. I, mən, is, to be-nin bir formasıdır. İndi ikinci tapşırığa baxaq, deyir, listen again to the happy kite. Deyir ki, the happy kite verir mətnini bir daha dinləyin. Biz də dinlədik artıq ikinci dəfə. Üçüncü tapşırığımıza deyir ki, guess letters, hərfləri təxmin edin. Say the words, sözləri deyin. Show the family members. Yəni, ailə üzvlərini baxın. İndi bizdə birinci də sisə. Bu nümunədir. Sisə bacı deməkdir. İkinci də bizdə nöqtələrin yerinə sizə nə olmalıdır? B hərf olmalıdır nöqtələrin yerinə. Braza. B hərf olmalıdır. Braza. Yəni, qardaş. Üçüncü də mom. M hərfi olmalıdır, ana. Dördüncü də dad, d hərfi olmalıdır. Beşinci də dad ata deməkdir. Beşinci də g hərfi olmalıdır. Sadəcə deyilişdə g, yəni grandma, nənə, amma g yazılır. Altıncı da yenə g, grandpa, baba. Aha, bugünlük dərsimiz bu qədər. Artıq gördüyünüz kimi dərsimiz bitdi. Çünki gələn dəfəki dərslər yeni dərslərdir. Mən də artıq sağollaşıram sizinlə. Hələlik.
Gelen defeki videolarımızda inşallah görüşerek.